44 günlük müharibədə acı məğlubiyyətə uğrayan Ermənistanda etiraz aksiyaları Səngimir, Göyçə mahalının Ağkirsə kəndində hərbi kazarmada baş vermiş yanğında ölən hərbçilərin valideynləri İrəvanda aksiya keçiriblər. Hökumət binası qarşısındakı aksiya 44 günlük müharibədə itkin düşən hərbçilərin valideynləri, bir qrup ehtiyatlı olan hərbçi və parlamentdə təmsil edilən bəzi müxalifət deputatları da qoşulub. Yanğın zamanı həyatını itirən əskər Samvel Stepanyanın anası valideynlərə övladlarını orduya göndərməməyə çağırış edib. Bir qrup əskər valideyni isə ölkənin baş prokurorluğu binası qarşısında etiraz aksiyası keçirib. Onlar yanğına görə baş nazir Paşinyan və müdafiə naziri Suren Papikyanın günahkar olduğunu bildiriblər. Etirazçılar qeyd ediblər ki, tələbləri yerinə yetirilməyənə qədər aksiyana davam etdirəcəklər.